Rusiyada yeni doğulmuş körpə çəkisiylə hər kəsi, hətta anasını belə təəccübləndirib. Söhbət 6 kilogram, 690 qram olan Konstantindən gedir. Pəhləvanı Həştərxan şəhərində 28 yaşlı Yulia Rindina qeysəriyyə əməliyyatı vasitəsilə dünyaya gətirib. O Yulianın 4-cü oğludur. Xanımın bütün uşaqları xeyli çəkiylə doğulsa da, bu körpə çəkisiylə rekord qırıb. Gör, böyüyəndə nə rekordlar qıracaq? Dünyaya gəlişi belə rekorddur.